Sizin anımızı ben kendi şehrimden salam değiller. Bütün Azerbaycan'ın salamı değiller. Ben Efe Gülüyer. Azerbaycan'ın cide yarışlarda kaçanda Azerbaycan'da bu cide yarışlar olsun. Ve şükürler olsun Rabbime. Bu hayallar lazım geldiği zaman bize izin verdiler. Ve lazım gelen zaman biz bu yarışa başlayalım. Bu yarış benim hayallarımın yarışı. Ve bugün ben çok konuşacağım. Bugün benim için çok önemli. Bir sizi yarışı tutacağım. Ben deseler sizden bir yerde arzuluyorum ki bu yarışı geçirsin. Nihayet bu gün geldi. Ve bir gecede yeniden sonra biz burada muhteşem bir start vereceğiz. Ve sizi bir gece çakmamız, 380 kilometrenin sonunda muhteşem bir tarih yazarası. Sizi herkese sanacağım. Her tarafı sizin bu mesafemiz, Spartak onlarla uzundu. Ve biz sizinle yeni bir tecrübe yaşatayım. Ve bir matara yaşatayım. Ve bu matara bir şeye gelen Tonur başlayacak. Sizin hanımıza uğurlar sizinle. Oluşturan plansı. Merhaba Azerbaycan. Merhaba Azerbaycan. Geç olsun. Gel на фотку. İştirakçılara uğurlar arzuluyorum. Sağ olun. Karabağ Azerbaycan'dır. Çok güzel, çok güzel. Aziz iştirakçılar, gelin. Biz bu Brandvall'la üzme yüz duran. Allah rahmet eylesin. Yaxınlaşın, idmançılar, bütün iştirakçılar, mən axı sizə dedim, başa düşürəm, bir neçə dəqiqə sonra startdır, hamı starta yaxınlaşırsa, amma bura yaxınlaşın, Brandvall'a yaxınlaşın. Mən sizə dedim, Qurbanova. Allah xeyir olsun. Əziz dostlar, qonaqlar, qonaqlarımız, Türkiyədən gələn qonaqlarımız, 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 Azerbaycan'ın bir soğuma milyonu kaynağında beraber dayanmış. Bunu bizim şehirlerin kanı hesabına, bizim kalilerin kanı hesabına ve Ali Baş komandanımızın başarı ve rahatsız edildiği yönelik başlığıyla adalı olmuş bu şehirde
bu simbolik dərin bir mənadır. Bu ilk dəfədir ki, Azərbaycanda keçirilən belə beynəlxalq bir yürüşdür. Bu yürüş buradan başlayaraq Yevlax, Ucar, Hacı Qabul və Qobustana qədər davam edəcək. Sonra biz onu orada sizi qarşılayacağıq. İnşallah gəlin ki, oğlu xeyirli olar. Hər kəsə uğurlar diləyirəm. Sər-sər soğuqdur, yolumuz uzaqdır. Amma inşallah gəlin ki, idmançılarımız çalışacaqlar ki, bu məsələni, bu məsafəni dəf edəsindən. Uğurlar diləyirəm hər kəsə, qoy güclü qalib gəlsin. Və açılışı elan edirəm. Növbəti söz verdiyi Gəncə Əqayman Naziri İdman Şöbəsini müdür Canan Elnur Məhmədov. Əziz dostlar, idmançılar, media nümayəndələri, bildiyiniz kimi idman həftəsi çərçivəsində bu günləri hamımız burada Məzxan kəndi ultramarafonuna yığışmışıq və burada bir tarixi anı bir yaşayırıq hamımız birlikdə. Bildiyiniz kimi İlk dəfə olaraq Azərbaycanda bu məsafədə olan beynəlxalq ultramarafon təşkil olunur və buradakı olan bütün bu iştirakçıları məhz bu tarixi anla bağlı sizi təbrik edirik. Bu günləri həm bu tarixi anı məhz Xankəndidən götürüləcək, start götürüləcək bu marafonu, bu tarixi anları bizə yaşadan Ali Başkomandan Cənab Prezident İlham Əliyevə öz minnətdarlığımızı bildiririk. Bizim şəhidlərimizə Allah onlara rəhmət eləsin, qazilərimizə Allah çıxan sağlıq eləsin. Və əziz idmançılar, 80 kilometrdən sonra Bakıda hamınızı gözləyəcəyik və inşallah bir neçə gündən sonra Bakıda görüşmək arzusu ilə. Hamınıza uğurlar, sağ olun. İndi isə Azərbaycan Respublikasının dövlət himni səslənir. Diqqət bayrağa. Iştirakçılar artıq gəlin yaxınlaşaq start yerinə. Hakimlə başlaya bilərik. Ortadan başlayalım. Hazırsınız 5'ten bir azan sayıram. 5, 4, 3, 2, 1. Ve beləliklə tarixi start.
geldi. Hayır, hayır, hayır.
adam oğlusun. Soru zaman mı oldu? Klava kalkma yukarı başına gelme. Yol derin de. Yaşasın Azərbaycan. Allah sağlığını versin. Sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şifa versin. Bu torpağın üstündə gəlir isə qazilərimizə və şəhidlərimizə borcluyuq. Yaşasın Azərbaycan. Və bir də bundan Axsafıya salamlar və Bakı Marafon Klubunun prezidenti Fidosi müəllimə də çox sağ ol deyirəm. Mikrofon çağırdın mı? İnşallah.